bunu. Çarptın. Ayağına. Yoxdurandı yıxlar. Bir sözlə mənə halaldır. Ha, bunu özdə sırf belə kağızda gətirib qoyurlar stol üstü. Bunun özəlliyi elə budur. Axşamınız xeyir olsun. Mən birazdan şəhərə çıxıram. Kafeyə gedəcəyik. Və əlbəttə ki, getdiyim yeri də sizlər üçün çəkəcəm. Və bu arada çantamı göstərmək istəyirəm sizə. Amma telefonda bunun cızığı daha çox düşür. Belə də heç bilinmirəm. Rocco Rabona, nə bilim, belə bir adı. Bu orijinal çantamdır. Belə. Geyimim də belədir. Mərva da nənəsi gildədir. Mən çıxım. Külək deyəsən azalıb, belə geyindim, yəqin ki, soyuq olmaz, az da maşında olacaq.
kulağını görsen orada am Çınar Tiyatro'nun yanı var da var. Doğru da. Burada başka neler var? Şamımız. Şam'la mı olup biz? Sende var da. Ben bir şey diyeyim hara. Ya. Ama diyeceğim sen dergi düz diyeceğim. Bakın. Ya onun içini yersen. Ben kırağını yedim da ya. İçini ben de yiyeyim. İşte. Ha yok yok. İçi geçerdi. Kırağı el bildim ki köhnedir. Geçerdi. Bir de başta sikiyet. Aha. Çabuk.